dedi. Amma bu əsəri ifa etməzdən öncə e, duyğularımı Zəlimxan Yaqubun çox sevdiyim, bizim böyük türk dünyasının böyük şairi Zəlimxan Yaqubun sözlərilə e, sizlərə veda edəcəm. Qocaman palıdlar çox gözəl bilir. Hər şimşək bir dağın faciəsidir. Açılmaz çiçəyi, ballanmaz varı, qırılmaq budağın faciəsidir. Fəlakət istər ki, astıra, asa, boyu görünənin başından basan. Qara gün ağ günü döndəndərər yasa. Hər qara bir ağın faciəsidir. Durmaz qabağında tufanın, yelin, ağzında yem olar hər daşğın selin şişil olmak adamın bul olmak elin kül olmak ocağın faciasıdır havalar soyuqdur aralar sərin güllələr qansızdır yaralar dərin qandal ayaqların buxov əllərin qıfıllar odağın faciəsidir. Birinin yerində beşi yoxdusa, gülləyə verməyə döşı yoxdusa, yolunda ölməyə kişi yoxdusa, vətənin, torpağın faciəsidir. Vətənin, torpağın faciəsidir. Şükür Allah'a bu torpağın, bu vətənin yolunda verməyə çox canlarımız var. Allah'a emanet olun sevgili seyircilər. Allah Taala Türk dünyasını daim qorusun, yücəltsin, var etsin inşallah. koşum Türkiye'min yoluna Düzlüğüne yokuşuna ölürüm Asır